Salam. Gənc adlı sənləmə bu gündə daha bir şəxsiyyətin keçdiyi həyat yoluna səfər edəcək. İrəliləyən dəqiqələrdə Azərbaycan Demokratik Cumhuriyyətinin qurucularından olan Fətəli xan Xoyskidən bəhs edəcəyik. Şəkidə dünyaya göz atsa da, həyatı etibarilə Gəncədə doğuldu Xoyski. Elmi və ictimai fəaliyyətinin formalaşmasında demək olar ki, bu şəhərin böyük rolu oldu. Gəlin haqqında çox danışılan, ancaq hələ də həyatında araşdırmalara ehtiyac duyulan bu böyük şəxsiyyəti yaxından tanıyaq. Fətəli xan həqiqətən təbiətin də ona bəxş etdiyi, çox müsbət keyfiyyətlərə malik, qiymətli şəxslərimizdən biri idi. Əslən kübar, fəqət qəlbən demokrat olub, dövlətşünas və qanunçu idi. Gözəl natiq, qüvvətli məntiq sahibi mərhum Fətəli xan mühüm və qüvvətli dövlət məsələlərinin həllində dərin zəka göstərən bir kişi idi. Səmimi millətpərvərliyi, dönməz iradəsi ilə məmləkətinin müqəddəratına bağlı bir Azərbaycanlı dövlət xadimi idi. 1875-ci il, dekabr ayının 7-sində Şəki şəhərində anadan olub Fətəli xan Xoyski. Atası İskəndər xan, əslən Cənubi Azərbaycanın Xoy şəhərindən idi. Sonralar o Qafqaza, Azərbaycanın Nuxa qəzasına köçür və burada ailə qurur. İskəndər xan Rus ordusunda general-leytinant rütbəsinə də yüksəlir. Onların soyadının, məhz Xoyski kimi məşhurlaşmasının tarixi də 19-cu əsrin əvvəllərinə təsadüf edir. Bizim əsilimiz İrandan, İranın Xoy və Təbriz vilayətlərindən gəlir. Mənim ulu babalarım Xoy xanı və Təbriz xanı olublar. Demək, Cəfərqulu xan, ilk Cəfərqulu xan İran şahından narazılıq olduğuna görə, demək, ailəsinin qoşununu götürüb, keçir. O vaxtı İran Rus müharibəsi gedirdi və demək, o Ruslar tərəfində vuruşur İran şahından. Müharibə Gülüstan Doğu Qurbağlarından sonra onu Aleksandr Pervi Şəki xanı təyin edir və oradan demək bizim familiya çönür xan Xoyski, yəni Xoydan gələn xan. 1815-ci ilə qədər Şəki xan olur, onun ölümündən sonra onun ortancıl oğlu İsmail xan Şəki xan olur və 1819-cu ildə onu demək ki, ölümündən sonra Şəki xanlığı ləğv olunur və onları demək Şəkidən sürürlər Gəncəyə. Demək 1819-cu ildən bizim nəslimiz Gəncədə köç salır. Fətəli xan ilk təhsilini Gəncə gimnaziyasında alır. 1901-ci ildə Moskva Universitetinin hüquq fakültəsini bitirir. Moskvadan qayıtdıqdan sonra isə Gəncə, Suxum, Batum və Kutaisi-də bir sıra dairə məhkəmələrində çalışır. Ümumiyyətlə, Fətəli xan Xoyski ziyalı bir ailədə böyümüşdü. Mən bildiyimə görə onun hətta anası və nənəsi də yəni, təmiz fransızca bilirdilər. Bu birinci məsələ. İkinci məsələ, Fətəli xan Xoyski Gəncə seminariyasını bitirir. Ondan sonra Moskva Universitetində hüquq təhsili alır və onu birinci dərəcəli diplomla, bizim dilindən desək, qırmızı diplomla qutarır. Onlarda o zamanki dərəcələr birinci, ikinci, üçüncü dərəcələrə bölünürdü təhsil sistemində. Birinci dərəcəli diplom, yəni universitetin yaxşı qiymətlərlə, əla qiymətlərlə qutarmaq mənasını verir. Ümumiyyətlə, belə desək, daha düzgün olar ki, Fətəli xan Xoyskinin təhsili, onun təhsil şəraiti Gəncə mühiti ilə sıx bağlıdır, Şəkidən anadan olmasına baxmayaraq. Özü 1875-ci ilin noyabrın 25-ində Şəkidən anadan olmuşdu. Amma onun bütün təhsili, tərbiyəsi Gəncə mühiti ilə sıx bağlı idi. Elə təhsilini də başa vuran kimi Gəncədə işlədi. Əvvəlcə yerli məhkəmədə işlədi, ondan sonra Kutaisi-də işlədi, sonra isə Zudidi əyalət barışıq məhkəməsi var, orada işləmişdi. Özü də yüksək vəzifələrdə işləmişdi. Fətəli xan Xoyskinin özünün ziyalı olması, rus dilini təmiz bilməsi, fransız dilini təmiz danışması, bunların hamısı ona ümumiyyətlə həm Rusiya hakim dairələri içərisində, həm dövrün ziyalı dairələri içərisində, xüsusilə də onu göstərək ki, Kutaisi, Tiflis və ərazilərdə Azərbaycanlı maarifpərvərlər çox idilər. Böyük etimad qazandırırdı. Amma təhsil şəraiti də buydu ki, yəni bunun genində bu vardı. Cəfərqulu xan, Şəki xanı Cəfərqulu xanın yoldaşı özü çox ziyalı bir qadın idi. Məsələn,
məşhur şairlərimizdən də biri Qasım bəy Zakirdən hətta onun haqqında bəzi şeylər vardı. O da belə baxmayaraq ki, Cəfər Quluxanla münasibəti bir balaca gərgin idi. O belə Cəfər Quluxanın ailəsi, onun ziyalılığı barəsində heç zaman şübhə yeri qoymamışdı. Bu da Fətəli xan Xoyskinin gələcək, yəni karyerasında müəyyənləşdirirdi istər-istəməz. İskəndər xan demək ki, hərbidə olduğu üçün demək Şəkidə ya hərbidə qulluqda idi, orada ailə qurur və demək onun uşaqları Hüseyn Quluxan, Fətəli xan, Rustam xan Şəkidə anadan olurlar və sonra hərbi qulluğunu qutarandan sonra İskəndər xan Qadir Gəncəyə gəlir və Gəncədə də Fətəli xan gimnaziyanı qutarır. İskəndər xanın demək böyük oğlu Cahangir xan, mənim oğlu babam Peterburq Universitetinin hüquq fakültəsini qutarıb. Fətəli xan və onun kiçik qardaşı Rustam xan bunlar Fətəli xan Moskva Universitetinin hüquq şura fakültəsini qutarıb. Rustam xan isə mənim oğlu babam kimi Peterburq Universitetinin hüquq fakültəsini qutarıb. Hamısı hüquqşünas olub. Bircə atasının yolunu böyük ikinci oğlu, demək Hüseyn Qulu xan hərbiçi olur və demək polkovnik rütbəsinə qədər xidmət edir. 1907-ci ildə Fətəli xan Xoyski Yelizavetpol quberniyasından 2-ci Dövlət Dumasına deputat seçilir və bu dumanın müsəlman fraksiyasına daxil olur. Xoyskinin dumadakı fəaliyyətində xüsusilə aqrar məsələ və onun həlli yolları haqqında fikirləri böyük əhəmiyyətə malik olub. Fətəli xan öz çıxış və təkliflərində çarizmin aqrar məsələnin həllində də müstəmləkəçilik siyasəti yeritməsini pisliyir və göstərirdi ki, bu məsələdə yerli xalqların hüquqlarının bundan sonra da tapdanılmasına heç bir vəcihlə yol vermək olmaz və çarizmin köçürmə siyasəti, torpaq məsələsi, ədalətli həllini tapana qədər dayandırılmalıdır. Xoyski istənilən yığıncaqda müsəlmanların yanında olduğunu çəkinmədən bürüzə verirdi. Rusiya Dövlət Dumasında Fətəli xan Xoyskinin ümumiyyətlə adətən əsas fəaliyyəti milli dini irqi ayrı seçkiliklə bağlı olan bir məsələ olub. O zamankı dövrdə Rusiya Dövlət Dumasının müsəlmanlardan ibarət olan 173 deputatı bir neçə yəni tam milli irqi ayrı seçkilik sanan bəzi çar qanunlarının ləğvi haqqında hökumətə bəyanat vermişlər. Bu bəyanatın təşəbbüskarlarından biri, mən necə deyərəm ki, bunun təşəbbüskarı elə Fətəli xan Xoyski olmuşdu. Yəni, azərbaycanlı deputatlar olmuşdu. Bunlardan da biri Fətəli xan Xoyski idi. Və burada iki əsas məsələni daha çox irəli verirdilər. Birincisi, hüquq məhkəmə sistemində müsəlmanlara qarşı ayrı seçkiliyin tətbiqi. İkincisi isə hərbi çağırışda müsəlmanlara qarşı hərbi ayrı seçkiliyin tətbiqi məsələsinə daha çox vurğu qoyulurdu. Yəni, bu iki məsələ bütün müsəlmanların, nəinki təhcə Azərbaycanda, həm Dağıstanda, həm Mərkəzi Asiyada müsəlmanların başını ağrıdan böyük problemi idi. Müsəlmanlara etimad göstərilmirdi, nə orduda, nə də ədliyyə sistemində. Yüksək səviyyədə hakimlər, məsələn, prokurorlar, bunların əksəriyyəti ruslardan təyin olunurdu. Bəzi vəzifələrə, Qafqaz sistemində məsələn, prokuror mavini, hakimin köməkçisi, belə vəzifələrə, bəli, bəzən müsəlmanları, məsələn, özünü sübut eləmiş ailələrin övladlarına təyin edə bilirdilər. Məsələn, Fətəli xan Xoyskinin özü bir müddət Gürcüstanda prokuror mavini işləmişdi. Kolej assessoru rütbəsində prokuror mavini işləmişdi. Özü də çox parlaq bir iz qoyub getmişdi. Yəni, onu da deyim. Müxtəlif təşəbbüslərlə, məhkəmələrin yeniləşdirilməsi təşəbbüsü ilə. Dumadakı fəaliyyəti dövründə də, yəni, məhz bu iki məsələ əsasında xüsusi fəaliyyət göstərmişdi. Xoyski 1908-ci ildən 1917-ci ilin əvvəllərinə kimi əvvəlcə Gəncə, sonra isə Bakı Dairə Məhkəmələrində antlı müvəkkil və hüquq məsləhətçisi işləsə də, siyasi xadim kimi də fəaliyyətini dayandırmayıb və xalq arasında böyük nüfuz qazanıb. Rusiyada 1917-ci il fevral inqilabından sonra yaranan əlverişli şəraitdə onun dərhal geniş siyasi fəaliyyətə qoşulması da həmin sahədə artıq zəngin təcrübə qazanmasından irəli gəlirdi. O, 1917-ci ilin martında Bakıda yaradılan
Milli Müsəlman Şurası Müvəqqəti Komitəsinin üzvü seçilir. Həmin ilin aprelində isə Bakıda çağırılan Ümumqafqaz Müsəlmanları Qurultayında iştirak edir. 1917-ci il oktyabrın 26-sından 31-nədək Bakıda keçirilən Türk Ədəmi Mərkəziyyət Partiyası Müsavatın birinci qurultayında çıxış və iştirak edir. Həmin qurultayda irəli sürülən Azərbaycana muxtariyyət şüarını qızğın müdafiə edir. 1918-ci il aprel ayının 12-sində Zaqafqaziya Seymi Müstəqil Zaqafqaziya Federativ Respublikasını yaradır. Aprelin 26-sında yaradılan Yeni Zaqafqaziya hökumətində Fətəlixan Xoyski Ədliyyə Naziri vəzifəsini tutur və Seymin ilk Ədliyyə Naziri olur. Lakin Zaqafqaziya Federasiyası nə xarici, nə də daxili siyasətdə elə bir mühüm dəyişikliyə nail ola bilmir. Daha doğrusu, çox mürəkkəb siyasi vəziyyətdə Zaqafqaziyanın 3 əsas millətinin iradəsini ifadə etməyə qadir olmadığını nümayiş etdirir. 1918-ci il, may ayının 26-sında son iclasına toplaşan Seymi Gürcü nümayəndələri tərk edərək Gürcüstanın istiqlaliyyətini elan edirlər. Mayın 27-sində Fətəlixan Xoyskinin də daxil olduğu Seymin Azərbaycanlı nümayəndələri Azərbaycan Milli Şurasını yaradırlar. Mayın 28-də isə Milli Şura Azərbaycan Cümhuriyyətinin elan olunmasını təsdiq edir və hökumət Fətəlixan Xoyskiyə tapşırılır. Fətəlixan Xoyski isə məhz bundan sonra Nazirlər Şurasının tərkibini müəyyənləşdirir. Zaqafqaziya Seymi buraxıldıqdan sonra may ayının 28-də Azərbaycan Xalq Cümhuriyyəti elan olunanda Cümhuriyyətin Milli Şuranın üzvləri demək olar ki, tərəddüdsüz hökuməti Fətəlixan Xoyskiyə tapşırdılar. Bir məsələni də gətirmək istəyirəm. Parlament açılanda, Azərbaycan Demokratik Respublikasının parlamenti açılanda ikinci hökumətin hesabatı ilə çıxış elədi Fətəlixan Xoyski. Orada maraqlı bir məsələni vurğuladı. Dedi, bir maliyyə vəsaiti imkanları olan hökumətin gördüyü iş. Biri də var, deyirik. Heç bir maliyyə vəsaiti olmadan sıfırdan başlayıb işə fəaliyyətə, sıfırdan fəaliyyətə başlayan hökumətin gördüyü iş. Bu dövr ərzində bir çox böyük işlər görmüşük. Orada sahələr bir-bir maarifçilik sahəsində məktəblər fəaliyyətini bərpa elədi. Orta məktəblər ana dilində, türk dilində, eyni zamanda ali məktəblər. İkincisi, ədliyyə orqanları fəaliyyətini bərpa elədi. Polis orqanları yaradıldı. O zamanki dövrdə Azərbaycanda polis ümumiyyətlə yox idi. Dağılmışdı bu orqan və milli əsaslarda bu orqanın yaradılmasının böyük ehtiyac var idi. Çox partiyalı əsasda parlamentin çağırılması dekabrda, sağlam müxalifətin, müsabata qarşı sağlam müxalifət var idi, məsələn, İttihad partiyası var. Doğrudur, dağıdıcı elementlər də vardı, məsələn, Müsəlman Sosialist bloku, Daşnaqları orada var idi, Əhrar partiyası var idi. Amma onun qabaq, məsələn, İttihad partiyası vardı. Bunların hamısını qaydaya qoymaq az vəsait və az özümüz bilirik ki, az da iradə tələb eləmir. Ona görə Fətəlixan Xoyski bir texnokrat kimi, bir iradəli siyasi xadim kimi Milli Şura tərəfindən yehdilliklə hökumət kabinetinə seçildi. İyun ayının 16-sında Nuru Paşanın hökuməti tanımaması ilə böhran olanda İyun ayının 17-sində yenidən Fətəlixan Xoyskiyə tapşırıldı. Qısa müddətdə də Məhslər Məclisini çağırmaq planlaşdırıldı. Dekabrın 7-sində parlament açıldı, yəni Fətəlixan Xoyski hökuməti istifaya çıxdı, parlament üçüncü dəfə hökuməti buna tapşırdı. Bunun özü Fətəlixanın böyük iradəyə malik olduğunu sübut edən bir məsələdir. İndi sonrakı hökumətlər Nəsib bəy Yusif bəyliyə tapşırılmışdı, bilirsiniz, 4-cü, 5-ci hökumətlər, amma 5-ci hökumətdə də Fətəlixan Xoyski Xarici İşlər Naziri vəzifəsini həyata keçirirdi. Yəni parlamentin demək olar ki, aparıcı simalarından idi. Özü də bunun təklifləri konkret məsələlərə had edirdi. Dövlət quruculuğu, maarifpərvərlik. Məsələn, Bakı Dövlət Universitetinin yaradılma planı bilavasitə Fətəlixan Xoyskinin təşəbbüsünə bağlı olan məsələlərdən biri idi. Hələ Rusiya İmperiyası dövründəki fəaliyyət, Zaqafqaziya Seymi dövründəki fəaliyyəti ərzində Gürcüstanda açılması nəzərdə tutulan ali məktəbin Bakıda açılmasını təklif etmişdi. Sonra da onun təşəbbüsü nəticəsində 19-cu ildə Bakı Dövlət Universiteti Azərbaycanda açıldı. Yəni bunlar onun fəaliyyətinin layiqli göstəricilərdir. May ayının 30-unda dünyanın 20-yə yaxın əsas mərkəzlərinə aşağıdakı məzmunda radio teleqram göndərilir. Xarici İşlər Nazirinə
Gürcüstanın çıxması və Zaqafqaziya Federativ Respublikasının dağılması ilə Azərbaycan Milli Şurası 1918-ci il mayın 28-də Şərqi və Cənubi Zaqafqaziyadan ibarət olan Azərbaycanın istiqlaliyyətini elan etmiş Azərbaycan Respublikasını yaratmışdı. Deyilənləri nəzərinizə çatdıraraq, zati alinizdən bu barədə hökumətinizə xəbər verməyinizi rica edirəm. Milli hökumətin müvəqqəti olaraq Yelizavetpol şəhərində yerləşir. İmza Xoyski, Azərbaycan Respublikası Nazirlər Şurasının sədri. Fətəli xan Xoyski ümumiyyətlə Cümhuriyyət dövlətinin beynəlxalq cəhətdən tanınmasına böyük önəm verirdi. Məhz onun təşəbbüsündə may ayının 30-da Azərbaycan Milli Şurası özünün müstəqilliyi haqqında bəyannaməni dünyanın 100 ölkəsindən çox, dünyanın 100-dən çox ölkəsinə yaydı. Məqsəd bundan ondan ibarət idi ki, Azərbaycanın yavaş-yavaş tanınma prosesi başlasın. Və bu bəyannamələ iş qutarmadı. Xüsusi Milli Şurada komissiya tərtib olundu. Orada iki məsələ müzakirə olunmalı idi. Birincisi, ermənilərin Qafqazda müsəlmanlara qarşı törətdiyi vəhşiliklər. Və ikincisi isə Azərbaycan Xarici İşlər Nazirliyinin tərkibi, onun aparatı, xarici dövlətlərlə əlaqə yaratmaq imkanları. Bunun üçün bir neçə imkanlar vardı. Əvvəlcə istədilər, bilirsiniz ki, Türkiyə vasitəsilə, Dörtlər İttifaqı vasitəsilə dünya ictimaiyyətinə yol tapsınlar. Amma Birinci Dünya Müharibəsində Türkiyənin məğlubiyyəti bu məsələni sonrakı dövrə qoydu. Bu dəfə isə Azərbaycan hökuməti çox uğurla. Mən deyərdim ki, bu doğrudan uğurlu addımdır. Dörtlər İttifaqına tam düşmən olan Antanta bloku ilə əlaqələr yaratdı. Və bildiyimiz kimi yanvar ayının əvvəllərində Azərbaycan Respublikası Antantanın Ali Şurası tərəfindən faktiki olaraq tanındı. Hətta bir neçə dövlətcə Azərbaycanda daimi nümayəndəliklərini açdı. Pribaltika dövlətləri idi, Polşa idi və eyni zamanda bilirsiniz ki, Osmanlı İmperiyası. Osmanlı İmperiyası hələ əvvəldən Azərbaycanı diplomatik cəhətdən tanımışdı. Bütün bunlar az fəaliyyət deyil. Və bunların hamısının başlanğıcı mayanın 30-dakı bəyannamə ilə bağlı idi. Azərbaycanın demokratik prinsipləri ilə bağlı idi. Və doğrudan da Xoyski qısa bir müddətdə Xoyski hökuməti bu bəyanatdan sonra Avropa dövlətlərində belə bir düşüncə yaratdı ki, və bu düşüncəni də doğrudan da müdafiə də etdi, əməldə də həyata keçirdi ki, Xalq Cümhuriyyəti hökuməti halinə əksəriyyət tərəfindən müdafiə olunur. Qısa müddət ərzində bu boyda ədliyyə sistemini bərpa etmək, parlament çağırmaq, parlamentdə bütün necə deyərlər, fraksiyaların, milli azlıqların təmsil olunması, bütün bunlar az əməllər deyildi, az işlər deyildi. Və aydındır ki, bunlar da Avropa ölkələri içərisində böyük, necə deyərlər, təlatümə səbəb olmuşdu. Bu birinci məsələ idi. İkinci məsələ, may ayının 30-dakı bəyannamə Şərqdə ilk demokratik dövlətin yaradılması demək idi. Və aydın məsələdir ki, belə bir demokratik dövlət Avropalıların nəzərində, məsələn, Rusiyanın işğalçılıq planlarına qarşı bir sipər ola bilərdi. Fətəli xan Xoyski bunu da Avropalıların nəzərinə çatdıra bildi yəni, öz fəaliyyətində. Azərbaycan hökumətinin ilk addımlarından biri 1920-ci il, iyun ayının 4-də Osmanlı İmperatorluğu ilə sülh və dostluq müqaviləsi imzalaması olur. Bu müqavilə ilə Türkiyə Azərbaycanın müstəqilliyini tanıyan ilk xarici dövlət kimi ona hərbi yardım göstərir. Sonralar bu müqavilənin zəruriliyi Fətəli xan Xoyskinin 1918-ci il dekabr ayının 7-sində Azərbaycan parlamentinin açılışındakı nitqində belə şərh edilirdi. Türkiyə-Azərbaycan sülhnaməsinin bir maddəsinə görə məmləkətimizə nə vaxt lazım olsa hüququmuzun müdafiəsi üçün onlar bizə bir qədər əsgər verməli idilər. Ona görədir ki, darda qaldıqda bu çarəyə tənəssül edildi. Bizim xaricdən qüvvə almaq üçün başqa millət və dövlətə müraciət etməyimiz bəzi şəraitdən mümkün deyildi. Müraciət etsəydik də bir nəticə hasil olmazdı. Ona görə də dindaş və millətdaşımız olan Türkiyəyə müraciət edildi. 1918-ci il, iyun ayının 16-sında Milli Şura və Hökumət Gəncəyə köçür. İyunun 17-sində isə Milli Hökumət o zaman türklərlə münasibətdə yaranan gərginliyi aradan qaldırmağa müvəffəq olur. Həmin gün Milli Şuranın Gəncədə keçirilən iclasında Azərbaycan Milli Şurasının buraxılması, bütün qanunverici və icra hakimiyyətinin Azərbaycan müvəqqəti hökumətinin əlində cəmləşdirilməsi haqda iki mühüm qərar qəbul edilir.
Milli Şura Fətəli Xan Xoyskinin müxtəlif partiyaların nümayəndələrindən təşkil etdiyi yeni hökuməti təsdiq edir. Hökumət proqramı ilə çıxış edən Xoyski bildirir ki, onun başlıca vəzifəsi Azərbaycanın azadlıq və istiqlaliyyəti uğrunda mübarizə aparmaqdır. Fətəli Xan Xoyskinin rəhbərliyi ilə Azərbaycan hökuməti ilk növbədə dövlət aparatının təşkili işini davam etdirir. Məhz onun dövründə Gəncədə Azərbaycan dövlət orqanlarının özülü qoyulur. Fətəli Xan Xoyskinin hökumətə rəhbərliyi etdiyi müddətdə Gəncədə əsas məsələ iki məsələyə verildi. Birincisi, ordu yaradılması. Deməli, 1918-ci ilin iyun ayında deməli, Azərbaycanda fövqəladə vəziyyət, hərbi vəziyyət elan olundu. 1918-ci ilin iyun ayının 26-sında ordunun yaradılması haqqında, milli ordunun yaradılması haqqında qərar verildi və Tatar süvari alayı Gəncədən və ətraf ərazilərdən yığılmış könüllü dəstələri və eyni zamanda Qafqaz İslam ordusunun Tatar süvari alayı ilə birləşmiş hissələri milli ordu hesab olundu. İkinci məsələ nazirlərin aparat sisteminin yaradılması oldu Gəncədə. Üçüncü mərhələ isə ondan ibarət idi ki, Azərbaycanda ictimai təhlükəsizliyi, ictimai asayişi bərpa etməyi. Sonra Azərbaycan dövlətinin atributları müəyyənləşdirildi başlanğıc üçün. Məsələn, dövlətin bayrağı müəyyənləşdi iyun ayının 24-də. Qırmızı rəngli, 8 guşəli aypara olaraq müəyyənləşdirildi. Sonra noyabr ayının 29-unda bu 3 rəngli bayraqla əvəz olundu. Və eyni zamanda dövlətin pulunun dövriyə buraxılması haqqında komissiya yaradıldı. Doğrudur, bu fəaliyyətini 19-cu ildə başa vurdu, amma yəni bunun özü böyük bir irəliləyiş idi. Çünki dövlətin sağlam maliyyə bazası olmalıdır. Bu böyük bir işdir. Və Mərkəzi Bankın yaradılması haqqında yaradılması üçün komissiya yaradıldı. Bu da böyük bir iş sayılmalıdır. Çünki maliyyə sistemi dövlətin bel sütununu təşkil edir. Lord Curzon'un sözünü nə desək, maliyyə islahatı ilə bağlı İngiltərədə belə bir söz demişdi ki, maliyyə sistemi dövlətin bel sütunudur. Bunu Fətəli Xan Xoyskinin hökuməti doğrudan da irəli çəkdiyi və prioritet hesab elədiyi məsələlər idi. Bunlar Gəncə dövrü də doğrudan çox məhsuldar olmuşdu bu məsələdə. Həmin dövrü Fətəli Xan Xoyski obrazlı şəkildə, təlatümlər içərisində, qayalıqlar arasında, taxta qayıqda gedən gəmiçiyə bənzədir və göstərir ki, həmin gəmiçinin vəziyyətində bulunan hazırki hökumət özünü elə aparmalıdır ki, daşa dəyib dağılmasın. Fətəli Xan Xoyskinin istiqlal tariximizdə apardığı ən şərəfli mücadilələrdən biri Bakının azad edilməsi uğrunda çalışmaları idi. Fətəli Xan həm Nuru Paşa ilə münasibətlər qurur, həm də Türkiyə dövləti ilə mütəmadi danışıqların aparılmasına üstünlük verirdi. O bilirdi ki, ən başlıca problem Bakının qurtuluşudur. 1918-ci il sentyabr ayının 14-dən 15-inə keçən gecə Türk qoşunları sürətli hücumla Bakıya girirlər. Bakı uğrunda qanlı savaş gedir. Başda Nuru Paşa olmaqla Türk əsgərləri böyük qəhrəmanlıqlar göstərir. Bakı düşmənlərdən azad edilir. Sentyabrın 15-i günü Qafqaz Müsəlman ordusunun komandanı general-leytinant Nuru Paşa Gəncəyə baş nazir Fətəli Xan Xoyskiyə telegram göndərir. Allahın köməyi ilə Bakı şəhəri ayın 15-i saat 9-da bizim qonşular tərəfindən alındı. Qafqaz Müsəlman ordusunun komandanı general-leytinant Nuri. Nuru Paşanın bu xoş xəbəri bütün Azərbaycan xalqını, o cümlədən Fətəli Xan Xoyskini hədsiz sevindirir. Məhz Nuru Paşaya göndərdiyi telegramda isə Fətəli Xan Xoyski Azərbaycan hökuməti və Azərbaycan xalqı adından minnətdarlığını bu cür bildirir. Qafqaz Müsəlman ordusunun komandanı Nuru Paşaya. Xoşbəxtəm ki, xalqın adından siz əlahəzrətlərinə, xeyirxah türk oğullarına və Azərbaycan paytaxtını düşməndən azad edən cəsur əsgərlərə təşəkkürümüzü çatdırıram. Nazirlər Şurasının sədri Fətəli Xan. Bakı azad olunduqdan dərhal sonra, sentyabr ayının 17-sində ADR hökuməti Bakıya köçür. Bakı Azərbaycan dövlətinin paytaxtı elan olunur. 1918-ci il noyabr ayının 9-unda Fətəli Xan Xoyskinin məruzəsi üzrə Azərbaycan hökuməti Azərbaycanın üç rəngli milli bayrağını təsdiq edir.
Fətəli xan Xoyski bütün fəaliyyətində Azərbaycanın ərazi bütövlüyünə xüsusi diqqət yetirirdi. Parlamentdəki çıxışlarında qətiyyətlə bildirirdi. Biz var qüvvəmizlə Azərbaycanın hüququnu müdafiə edəcək və heç kəsə yol verməyəcəyik ki, kənardan keçənlər Azərbaycanın hüquqlarına təcavüz etsinlər. 1920-ci ilin yanvarında Azərbaycanın dünya dövlətləri tərəfindən tanınması onu çox sevindirmişdi. Bu münasibətlə Azərbaycan parlamentinin 1920-ci il yanvar ayında keçirilən toplantısındakı çıxışında deyirdi. Özümü artıq dərəcədə xoşbəxt hiss edirəm ki, istiqlaliyyətimizi elan edən zamanda hökumət başında mən idim və indi də təsdiqini mən elan edirəm. Fətəli xan yüksək əxlaqa sahib, vicdanlı dövlət xadimi idi. 1919-cu ilin fevralında məhz onun rəhbərlik etdiyi Nazirlər Şurasında çalışan bir nəfərin neftlə bağlı korrupsiya məsələsini eşidəndə o baş nazir vəzifəsindən istefa verir. Bunu ona heç kəs məcbur etmirdi. Yəni bu məsələdə Fətəli xan şübhəli bilinməsə də o səlahiyyətlərini başa vurmağa üstünlük verir. 1920-ci il, aprel ayının 27-sində 11-ci ordu hissələri Azərbaycan ərazisini işğal edib Bakı şəhərinə daxil olur. Fətəli xan Xoyski dostları ilə qonşu Gürcüstana gedib Tiflisdə məskunlaşırlar. Lakin bu müddətdə bolşeviklər onun ailə üzvlərini də sakit buraxmırlar. Qızı tanınan bolşevik Hüseynovla ailə qursa da 10 il həbs cəzasına məhkum edilir. 1920-ci ilin 19 iyununda İki muzdlu erməni qatili arxadan güllə atıb Fətəli xan Xoyskini qətlə yetirir. Tanınmış dövlət xadimi Fətəli xan Xoyski Tiflisdə böyük dramaturq Mirzə Fətəli Axundovun qəbri yanında dəfn edilir. Fətəli xanın həyat yoldaşı rus olur, Qalavina Yevgeniya Vasilyevna. İki dənə uşağı olur, Fətəli xan bir qızı və bir oğlu. Qızın adı Tamara idi, oğlunun adı Murad. Tamaranı 36-cı ildə həbs edirlər və 18 il türmələrdə, silkalarda olur və 56-da demək reabilitasiya olub Bakıya qayıdır. Amma oğluna demək oğlu tutulmur və Bakıda yaşayırdı. İndi xalq hazırda onun demək qızı Tamara Bakı şəhərində yaşayır, bioloqdur, universitetdə dərs deyir. 1950-ci təvəllüddür. O birisi Fətəli xanın birisi qardaşı Rustam xan. O demək 20-ci ildə Moskvaya köçür. Orada kino rejissor Yutkeviçin barisini alır. Evladı yoxdur. 1939-cu ildə demək dünyasını dəyişir və Novodeviçi qəbristanında dəfn olunur. Fətəli xanın qızı 18 il sürgünlərdə Temur xan, mənim babamın qardaşı 20-ci ildə həbs edilirlər ailəsindən Qaraqanda. Yəni ki, o da məlum deyil, diri ailəsi var, yoxdur, yəni məhv olur. Yəni demək istəyirəm, kim qaçdı Türkiyə, diri qaldı. Kim burada qaldı, hamısını çekistlərdə, o vaxtı KGB, NKVD, hamısını məhv tutdular, kimi güllələdilər, kimi sürgünə və s. Azərbaycan Demokratik Cumhuriyyətinin tanınan simalarından olan Xəlil bəy Xasməmmədov 1933-cü ildə İstanbulda çap olunan Azərbaycan Yurt Bilgisi adlı jurnalda dərc olunan öz məqaləsində Fətəli xan Xoyskini 28 mayın böyük qurbanı adlandırır və bu şəxsiyyət haqqında böyük ümidlə söz açır. Şübhəsiz bir gün gələcək, Azəri türkləri də Milli Cümhuriyyətin bu durğunluq dövründən qurtulmuş olacaq. İşte o zaman hür məmləkətimizin övladları, qürbət ellərin tərk edilmiş məzarıstanında istirahət edən mərhum Fətəli xanın baniyələrini onun qəlbimizdə yaşayan əziz ruhi ilə bərabər milli yurda, çox görmüş və keçirmiş zavallı ölkəmizə nəql edəcək və şairin dediyi kimi ona kimsənin toxunmayacağı iftixarlı bir abidə dikəldəcəkdir. Bunu bizim həm vicdanımız və həm də milli qürurumuz tələb etməkdədir. Ümumiyyətlə, bu barədə danışmaq bir az çətindir. Nə barədə? Çünki Fətəli xan Xoyski, ümumiyyətlə, Cümhuriyyətin xadimləri haqqında xatirələr, ayrı-ayrı insanların düşüncələri ya araşdırılmayıb, ya da çap olunmayıb. Çap olunsa da belə az olub. Ümumiyyətlə, əldə olan məlumatlardan görsəniyinə görə, Fətəli xan
çox, necə deyərlər, mülayim bir insan idi. Həmişə insanlara açıq bir insan idi. Hamı ilə mükalimiyə, disputa hazır olan bir insan idi. Məsələn, Gəncədə Nağıb Əşiq Samanlının xatirələrində də məsələn, maraqlı bir şey var. Məsələn, onu yazır ki, Fətəli Xan Xoyski hamı üçün elə bilir ki, açıq bir insan idi. Nə aşağıya təbəqə, nə yuxarı təbəqə ona fərq etməzdi. Hamı ilə öz fikrini bölməyə çalışan bir insan olmağı. Bu da onun doğrudan da ürəyə açıq bir insan olduğunu göstərir. İkincisi, bu nəinki ki, Fətəli Xan Xoyski, Nəsib bəy Yusif bəyli, məsələn, başqalarının Azərbaycan xalqına qarşı bir bağlılığı vardı. Ədalətlilik düşüncəsi vardı. Məsələn, ədalətlilik düşüncəsi, xalqın malını, mülkünə hörmət məsələsi bu insanların bütün düşüncəsinə bağlı idi. Məsələn, mən maraqlı bir şey sizə misal çəkmək istəyirəm. Bu, şahidlərdən eşitdiyim bir məsələdir. Deyirəm, Gəncədə 6-cı ildə Gəncə quberniyasında, bu Gəncənin məhcidi tərəfdə kəndli deputatı seçmək istəyirmişdir Dumaya. Bu zaman müştəhidzadələrdən bir bəy kəndli adından özünü deputat seçdirmək istəyir. Bunun əleyhinə Nəsib bəy Yusif bəyli çıxır ki, buna kəndli lazımdır, amma sən bəysən. Sən bura niyə görə çıxırsan? Onda bu müştəhidzadə argumentlar qutarandan sonra axırda buna qayıdır ki, Nəsib bəy, biz də kənddə yaşayırıq, elə biz də kəndli kimi bir şey. Nəsib bəy deyir, ay ki, kəndli əlində çoxa tutan, kətmən tutan yer əkən adama deyilir. Sən amma deyir, axırınızı da deyir, çoxanı hara otdursan, yadından çıxıbdır. Sən deyir, bəysən. Niyə sən deyir, bu işdə kəndlinin hüququnu tapdalayırsan? Yəni, baxırsan ki, bu insanlarda bir xalqa yaxınlıq, belə bir şey olub. Fətəli Xan Xoyski, məsələn, Gəncə quberniyasında o zamanki dövrdə, məsələn, məhkəmə icraatçısı işləyərkən, xalqla çox yaxın olurdu. Münasibətlər olurdu və doğrudan da bəzi şeyləri barışıq əsasında, yaxınlaşma əsasında verməyə üstünlük verirdi, həll etməyə üstünlük verirdi. Belə insanların şəxsi keyfiyyətləri doğrudan da yüksək mənəviyyata arxalanır. Yəni, mən onun haqqında yalnız bunu deyə bilərəm, bu məsələlərdə, yəni bunu deyə bilərəm. Onun, demək, məhkəmələrdə çıxışı vaxtı, deyir, millət yığılırdı ki, o qulaq asmağı ki, o nə yaxşı iş aparırdı və çox zəngin. Dəcə deyirdilər ki, Kafkaziz barotqı, balaca bir belə şey var idi, deyirdilər, Kafkaziz barotqı, verniyə Tatarin, Tatarin barotqı. Demək, onun çıxışında bütün millət yığılırdı ki, məhkəmədə oturub qulaq asırdılar ki, o nə tər iş aparır və nə tər danışır, danışıq qabiliyyəti, çox savadlı, cavan, belə hər tərəfli erudirovını. Onların atası, İskəndər xan müəllim tutmuşdu və uşaqlar ilk demək, təhsili ailədə demək, müəllimlər gəlib onları hazırlayırdı. Ona görə bütün uşaqları onların savadlı olub, alicənab olub, demək, aristokrat da ayrı sözdən. Xoyski haqqında çox yaxşı sözdə danışırdı mən büyüm. O mehriban insan pərvər. Hamı millətinin qayğısına qalan bir adam olub, bir ziyalı olubdur. O da çox ağır vəziyyətdə təhsil alıbdır. Onu qoymurlarmış, deməli, təhsilini davam eləsin. Hətta onun özünü Tiflisdə güllələyibdir. Həmi ailəsi əziyyət çəkibdir. Onun dedi, bir oğlu, bir qız olub, onu mən bilirəm, eşitmişəm. Ancaq bir onun nəsili köşəm də çox əziyyətlə çəkibdir. Çünki biz Fətəlinin qovlu olmuşuq. Fətəli Xan Xoyski öz şüurlu ömrünün böyük hissəsini, demək olar ki, vətəninə, xalqına həsr etdi və elə bu yolda da şəhid oldu. Ancaq Xoyski və onun silahdaşları bugün dünyada olmasalar da, onların müstəqillik ideyaları gerçək oldu və Azərbaycanın o zamandan yadigar qalan üç rəngli bayrağı bugün iftixarla dalğalanmaqdadır.